Asan Könüllüləri Təşkilatı və Asan Radionun birgə təşkilatçılığı ilə növbəti və sonuncu Asan Yay Festivalı Bərdə rayonunda keçirilib. Heydər Əliyev Parkında başlayan festival çərçivəsində konsert təşkil olunub. Festivala Asan Xidmətin rəqəmsal könüllüləri də qatılıblar. Onlar festival iştirakçılarına elektron hökumət, elektron dövlət xidmətləri, elektron ödənişlər və elektron xidmətlərdən istifadənin üstünlükləri barədə məlumatlandırıblar. Yay mövsümü müddətində Masallı, Mingəçevir, İmişli, Quba Asan Həyat komplekslərində və Gəncə, Sabirabad, Bərdə Asan Xidmət mərkəzlərində ümumilikdə 7 festival keçirilib. İndi isə sabah